İrəvanda iki qadın Qarabağdakı erməni separatçıların bayraq adına olan əski parçasını cırıb. Türkistan.az xəbər verir ki, bu barədə görüntülər sosial şəbəkələrdə yayılıb. Bildirilib ki, şəhərin Sayat Nova küçəsində yerləşən reklam lövhələrinin birinin üzərində olan 44 günlük savaşı əks etdirən böyük bannerdə separatçıların əski parçasının əks olunduğu hissəsini cırıb yerə atıblar. Onlar Ermənistanın bütün problemlərinin bu əski parçasından qaynaqlandığını, onlara görə erməni qəsblərinin öldüyünü nümayiş etdirirlər. Azərbaycan Respublikası Qarabağ İqtisadi rayonunun 2 il yarımdır Rusiyanın nəzarətində qalan və elə həmin imperiyanın himayesində bəslənən 32 yaşlı separatçı terrorçu rejimin hazırkı başçısı Araq Arturyanın Qərbi Azərbaycan torpaqlarımızda Göycə gölünün sahilində yerləşən malikanəsinin video görüntüləri yayılıb. Moderator.az xəbər verir ki, Azərbaycan dövlətinin Interpolla axtarışa verdiyi baş separatçının villasının bir erməni qadın tərəfindən çəkilmiş görüntüləri sosial şəbəkələrin erməni segmentində paylaşılıb. Hatırladık ki, Araq Arturyan 1973-cü ildə Xan kəndində Azərbaycan SSR vətəndaşı kimi dünyaya gəlib. 1992-94-cü illərdə könüllü olarak Azərbaycan ərazi bütövlüyünə qarşı 1-ci Qarabağ müharibəsində iştirak edib. 2007-2017-ci illərdə Qarabağdakı separatçı terrorçu rejimin qondarma baş naziri, 2017-18-ci illərdə isə dövlət naziri vəzifələrini daşıyıb. 2020-ci ilin mayında keçirilmiş qanunsuz seçkilərdə Kremli himayəsindəki hərbi xuntanın prezidenti seçilib. 2020-ci ilin oktyabrında Gəncə şəhərinə ballistik raketlərin atılması haqqında əmri şəxsən verdiyini etiraf edib və buna görə Azərbaycan dövləti tərəfindən Interpolla beynəlxalq axtarışa verilib. Qeyd edək ki, Moderator.az Arayikin Göycə gölü sahilində villası haqqında 2022-ci ildə məlumat yaymışdı.